ocean. Belly, belly, belly. Havanıza salam benim canım canım tamaşacılarım. Sunay'la Sınay'a hoş gelmişsiniz. Ney bugün yine hava çok çok geçen. Gündüzcüğümü dedim. Gel dedim evin heyetinde dedim tamaşacılar için hazırlayak senin bu güzel güzel içeceklerini. İndi yanımda kim? Size takdim etmek isterim. Birinci benim çok çok aziz dostum. Gündüz benim aziz dostum. Hem de benim için Azerbaycan'ın bir numara alanda ben bir şey soruşmak isterim. Sen başlamadın Müştangabat. İndi sen bu bardakları seçende içkiye göre seçtin. Elbette çünkü... Vacip mi bu? Mutlak vacip. Mutlaka bunu bilmeleri lazım tamaşacıların. Olmadığımız bardak olmayan da başkasına verebilir. Ama varsa her içkinin öz bardağında daha güzeldi. Adi limonata gibi düzeldiriksə, burada o bardağın genişliği vacibdir. Çünkü ona bura istediğimiz gibi buz yığırıq. Ve o buzdan əlavə içkiyə de yer kalmalıdır. Biz balaca bir şey götürəndə orada həm dad fərqli olacaq, buz çox olacaq. İçki az gelecek. Ve bir de mütləqdir ki, çox buzlu içkiləri biraz tez içib tutarsalar, yani istifadə etsə daha yaxşı olar. Çünkü niye? Buz əridikcə onun öz dadı belə deyim də aşağıya düşür geçsin. Çünkü su daha çox gəlir. Artık bilirəm, qonaqlarıma xahiş edirəm, heyət evim var. Ay, heyət evim var. Ay, biraz ukalaca kaçtı. her zaman. Hemşe değil mi? Hemşe derler. Koydu buraya kahve, koydu buraya bir tane şekerli şurup. Yok buraya dedi ki çok moda, göğ renkte çay. Buraya koydu bir tane asitli su. Dedi ay sanki çok çok sirler var burada. Ay ben de yapabilirim ama neydi? Artık şurubunuz, şurup mu? Sirop. Gündüzü tapanda artık sirobunuz var.
Ama çok vacip, hatta gelen de gündüz bizim evi çok biler. Bana gelen de dedi ki Suna hayiş edilen farklı artık bardak, evet, bardaklar al. Tüm istifade edilmiş yalnız. Bunları istifade etmişiz dedi. Ona göre başka bardaklar al dedi. Tamam alacağım tamaşacılar. Yeni bardaklar almak çok vacip benim için. İndi başlayabiliriz. İndi. Malzemeler diyorum. Birinci tabii ki buz. Yayın buz. En güzeli. Buz. Buz çok vacip. Atributu buzdu. Bol buz. Onun için birinci buzlarımızı yığıyoruz. Ondan sonra burada bizim... Bu ne? Xüsusi tad verici siroplarımız var. Siroplar var. Yani bu siroplar olabilir ki bir çox insan ilk dəfə deyir rastlaşacaq, ama el çatan bir şeydir. Yani tapa bilərlər. Marketlerde tapa bilərlər. Tapa bilərlər. Belə deyim, sizin köməkliyinizlə buna istifadə edib tapa bilərlər. Bəli, bəli. Ne ki bu şurubun adı ne? İndi biz Profit limanatımızda iki sirop var bu günlərdə. Biri mandarindir, biri mangodur. Bu mandalin. Bu mandarinin siropudur. Şurup tapa bilmediler. Ne eleyebilirler? Tapa bilmediler. Mandalina çetin suyundan. Çetin soru. Biraz çetin oldu. Çetin. Mandalina suyu. Nasıl tapmak? O da sezonda gerek yapsınlar. Sezonda. Yayda mandalina bulmak biraz zor. Düzdü. Tamam ama tamaşacılarım, canlarım, hamsını tapabilirsiniz marketlerde yani... değil mi? Buyurun. Bu bizim mandalin. Mandalin. Bir de burada var mango, mango püresi. Bu püredir. Çok yaşan. Yani bu mangonun meyve suyu bir de şekerdi. Burada diğer bir şey yok. İndi. Onlar için birinci mandalinamızı çekiyor. Mango püremizi söktükten sonra bize burada lazımdır lime. Lime olmasa normal limon da var. Ve sadece lime'ni istifade edilir. Lime'da farklı bir aroma var. Onu soracaktım. Lime ve limon arasındaki... Kokteyl, limonatlarda... daha aromalıdır. Ama tabii ki olmadıkta sarı limon istifade edilebilirdi ama lime artık indi her bir yerde var. Yani bu 4-5 yıl evvel biraz çetin idi. Marketlerde olmurdu ama hal-hazırda bir çox marketlerimizde var. Var. Tabii ki normal, adi bildiğimiz gazlı sudan istifadə edirik. Adi yani, gazlı su. Adi gazlı sudur. Bu soda da olabilir. Gazlı su da olabilir. Yani fark eləmir. Ve üzerine kazak kədər tökürük. Ve saplayarak. Burada böyle demek gazlı su aromanı daha zenginleştirir. Ondan istifadə edir ama normal, yani kimlerse istemezsə. Gazlı su, gazlı sudan istifadə edə bilərdim. Yəni, dablar haradasa oxşardır. Yəni, burada bir gün istifadə olunan lime-dir, məsələn, reyhandır, buzdur. Yayda maksimum sərinləmək, təravətlənmək. Məqsəd budur. Düzdür. Və bu ağ reyhandır, özünə məxsus aroma, aroması olduğu üçün yani biz bunu kifayet kadar çok sayı. Tərxundur, nanədir, sonra ağ reyhandır ve kırmızı reyhandır istifadə edirik. Yani aynı bizler aşbazlar gibi baristalarda neyli o sezonun içkilerini sezon sebzelerinden istifadə edirlər. Gündüz. Tamaşacılar şimdi soracak Suna barista barista dirsen. Barista ne demek? Baristanın esas işi kofi demlemekti. Yani kofi demleyen adam. Ancak kafe. Kofi, bəli, əsas şey təbii ki kofedir. Yəni burada kofeni dəmləməkdir, kofe haqqında bilgilərdir. Kofenin necə yetişdiyindən, onun fincana qədər olan prosesini bilməkdir. Bu İtalyan sözüdür. Barista kişilərə deyir, baristi Baristi, baristi hanımlar için, bəli. Barista kişiler için. Bəli. Azerbaycan'da bunun tam karşılığı Azerbaycan dilinde. Sadece kofe demleyen adam. Kofe demleyen adam. Kofe demleme adam değildir. Ama onun artık adı barista olarak biliniyor. Barista böyle deyik de hal-hazırda bütün dünyada çok popüler bir peşedir. Yani bilirəm. Çok büyük bir burada çempionatlar keçirilir. Burada bir neçə titullar kazanan bizim Azərbaycanda olan bizim
bu işin sahəsini bilən dostlarımız var. Yəni onlar artıq sıfırdan başlayıb bu günləri hal-hazırda böyük yerlərdir. Yəni onlar şəxsən özləri kofe qovurub, dəmləyib insanlara təqdim edirlər. Yəni baristalıqdan başlayıb bu həddə gəlib çatıblar. Amma sən təkcə barista deyilsən, mən bilirəm. Aha. Başqa? Bəli. Başqa, yəni burada bir də barmen demək olar. Olar. Baristalıqdan öncə mən barmenliklə məşğul olurdum. Amma uzun zamandır baristalıq, yəni 10 ili keçib artıq. Ancaq kofe sayəsində. Bilirəm. Amma indi kofe önə keçib səndə, deyilmi? Bilirəm. Bugünkü işim hal-hazırda kofedir. İndi kəndi kafesi də var. Mən yol üstündə sürekli evə gələndə ya da işə gidəndə gündüzcüyümə gidirəm. Bir kafemi içirəm, bana özəl kafelər yapıyor. Ona görə bilirəm, kafe ön planda. Yəni oru əslində mən planımda yox idi. O, yəni birdən-birə yarandı. Onu da niyə istədim? Yəni bizdə belədir də, bir içkini içmək üçün mütləq bir hər kəs elə düşünür və bir gün hansısa bir məkanı işlədən insanlar ki, gedib yəni yumuşaq kreslarda oturmalısan, menyu gəlməlidir, sifariş verməlisən, 10 dəqiqə sonra sənə içkin gəlməlidir. Yəni bu əslində belə deyil, yəni insana gündəlik həyatını işləyib gələndə bu adi, məsəl üçün, soyuq limonat da ola bilər, ice coffee də ola bilər, isti coffee-lər də ola bilər. Yəni bunu yaxınlaşıb tez ala biləcəklər bir pəncərələr olmalıdır şəhərdə və bu günündə kifayət qədər var. Sıra gəldi dadmağa. Dadına baxmaya. Canım tamaşaçılar, bugün çox keşəng bir gün. Ancaq bundan istifadə etmək olar. İçmədən öncə bir balaca da. Yenə. Gündüz, möhtəşəm. Möhtəşəm. Sən ikinci yapanda mən bunu içəcəm. Olar. Olar. Sayın tamaşacılarım olar. İndi ikinciyi yapanda mən yine soruşmak istirəm. Çünkü neye göre? Məni ancaq hanımlar seyretmiyor. Uşaqlar seyreder, gençler seyrediyor, kişiler. Bu maraq sana hardan geldi? Barista olmak. Çünkü ben bilirəm, sen üniversitede ne okuyup? Jurnalistika. Jurnalist. Bəli. Jurnalistikten barista. Necə oldu bu, bunu anla, xahiş edirəm. Universiteti qurtardıqdan sonra bir işsizlik dövrü oldu məndə. Ondan sonra bir tanınmış markanın ilk şöbəsi açıldı və oradan Türkiyədən gəlmişdə bu işi öyrətməyə. Və elə oldu ki, mən də o komandaya qoşuldum və bu işdə məndə həvəs yarandı. Və başladım bu işi sevməyə. O vaxtdan bugünə qədər yenə barista. Kaç il? 2000, yəni bu işdə 2008-dən başladım. Amma birbaşa, yəni kofeyinə bağlı 2010-cu ildən. 2010-dan həmin o şöbə ilə başladı. 10-12 il. Bəli, 10-12 il. Kofe. Wow. Ən vacib yeri. Bunlar neydi? Piket mi? Siz ne diyorsunuz? Piket. Çubuk, boru, çöp. Orada. Bizde pipet. Ay, her şeyi biliyorum. Borucuktu. Pipet. 1, 2, 3, 4, 5, 6 Azerbaycanlı arkadaşım. Ben bilmiyordum ya bunun adı var. Bunun adını bilmiyor. Jurnalist. Jurnalistika da öyle. Jurnalistika değil. Daha ucadan konuş. Aha. Daha ucadan konuş, gebertirim seni. Burada mı? Ben o kadar danışıram. Ucadan konuşacaksın. Ha. Bak benim ses tonuma bak. Ses tonu ver. Suna nasılsın de. Suna nasılsın? Bir çift daha. Suna nasılsın? Evet. Cihan zaten hep öyle de, sen Cihan'a bakma. Yoksa seni havuza atarız. Ve buradan istifadə ederek gençlerimizi çağıran bu barista işiyle məşğul olsunlar. Yani biz burada hem öğretmə işleri edirik, həm onları biz işə yönəldə bilərik, müəyyən bir zaman
keçimindən sonra onları biz işdən belə deyim. Bu işlə bağlı dərs verirsən sən. Bəli, bəli. Süper. Səninlə necə əlaqə saxlasınlar? Həm Instagram səhifəsindən əlaqə saxlaya bilərlər, həm də sizin səhifədən. Tamam. Yəni tam rahatlıqla mənə əlaqə saxlayıb, yəni bu işi öyrənə bilərlər. Çünki kifayət qədər bu işdə kadr çatışmamazlığı var. Yəni bəzən məsələn bizdən istəyirlər, biz 2 gün, 3 gün axtarırıq, amma işçi olmur həqiqətən. Və bu işdə yəni xanım da yəni kişilərdə fərq eləmir. Mən bazən bu gəncləri asabiləşirəm. Nəyə görə? İş yox, iş yox. Yox, yox. Mən tam əmin edirəm ki, iş kifayət qədər var. İş var. Bizdə kadr tapa bilmirik. Duydunuz? Bəli. İşçi tapa bilmirlər. Yəni, həqiqətən işsiz adamlar yəni bu sahəyə üzrə getsələr və bu sahədə kifayət qədər qazanc var, yəni digər sahələrdən üstün qazanc var və iş saatları azdır. Düzdür. Yəni, məsələn, bizdə indi hal-hazırda elə işçilər var ki, məsələn, onlar iş yerlərini özləri seçirlər. Qazancı da özləri deyirlər. Çünki onlar öz işlərini bilirlər və işlərindən tam əmindirlər. Və onları istədikləri də ödənişli edən bir çox yerlər var. Umut edirəm ki, buradan səsləndik. Bəli. Sesimiz gəldi. Umut edirəm ki, cavanlarımız, gənclərimiz, xahiş edirəm oturmayın. Çalışın, çalışın. Həyətdə, dışarıda iş var. Sadəcə çalışın. Sadəcə işləmək lazım. İşləmək lazım. İkinci içkimiz. İkinci içkimiz isə olacaq, bu həqiqətən biraz fərqli bir içki olacaq. Yəni ilk dəfə də yəqin ki görənlər olacaq. Mavi soyuq çay olacaq. Mavi soyuq çayı hardan tapacağız gündüz? Onda bizi tapacaqlar. gündüzü tapacaq. Amma ben fikirləşirəm marketdə var. Çay mağazalarında. Çay, kofi mağazalar var xüsusi şəhərdə. Yəni oradan tapa bilərlər. Düzdür, bu yeni bir çaydır, amma tapa bilərlər, var. Bu tapa bilmədik. Tamaşaçılarım tapa bilmədi. Adı evdə bildiyimiz qara çay. Qara çay da olar. Qara çay, yaşıl çay, yasəmən çayı, hər bir çay ola bilər. Bu ancaq rənginə görə. Bu hə, bu mavi çaydır. Tadında? Dadı da bitki. Dadı bitki. Bitki çayı. Canım tamaşaçılarım tapa bilmədiniz. Göy rəngi tadı tapa bilmədiniz. Bunun əsas özəlliyi biraz stres. Stres götürən. Götürəndir, rahatladan. Stres götürən çay, rahatlatan çay. Amma narahat olmayın. Tapamadınız, adi qara çay. Qara çay, yaşıl çayla da çox yeşil güzəl olur. Olar, yasəmən tamam. Çayı da ola bilər. İndi, ləvazimatlar. Aha. Göy rəngi çay. Yine. Yine bizim burada bol buz yerleşecek bir bardak. Bardak. Ondan sonra bizim banan tatlandırdı, yani sirop. Banan, şurup, bəli. Şurup. Ve buz, lime. Bu arada bu da göğ çayı. Bəli. Qurutulmuş göğ çay. İndi. Bunun için biz yine başlayalım. Yine tabii ki buz. Banan sirupumuzu. Bırak. Banan sirup. Bəli. Ondan sonra yenə lime. Lime. Olmasa limon da ola bilər bu. Və özündə atırı var. Və ondan sonra bizim mavi çay. Yəni bu dediyim kimi yenə yasəmən çayı da ola bilər. Göy çay oldu. Ne renk bu? Bənövşəyi. Bənövşəyi rəngi oldu, göy rəngi. Bənövşəyi birinci dəfə işitdim. Bəli. Birinci dəfə adım. You make my heart shake. Shake. You make my heart shake. Shake. Gətən nəfis. Evet, süper. Yəni sadə bir şeylərdir. Yəni bu rəng olması önəmli deyil. Sadəcə biz gözəllik olsun deyə bu gün mavi çaydan istifadə elədik. Birinci bitib. Sırayla. Sırayla. Canlarım ya. Birincisi bitib, ikincisi. İkincisi. İndi. Hemen üçüncüyə geçəndə mən bunu içirəm. Canım. İndi üçüncü. Və dadı necə oldu? Möhtəşəm. Nuş olsun. Bu barədə danışa bilərsən. Yayda isti çaydansa mənim fikrimcə soyuq çay içmək daha yaxşıdır. Çünki belə deyim də bu sərinlədici olduğu üçün
Yəni bu yaşıl çayda, yasəmən çayda, digər bitki çaylarında, adi çoban yastıq çayında onu soydu. Buz, limon, biraz nanə, biraz da evdə adi şəkər siropu deyək də, yəni şəkər şərbəti düzəlib bir balaca qatıb onu gündəlik həyatlarında yəni içə bilərlər. İçə bilərlər. Az şəkərli. Çünki insanlar isti çay içəndə daha çox şəkərdən istifadə edirlər. Aa, düzdür. Ya bu mürəbbi olur, ya bu hansısa bir şokolad olur. Amma soğuk olur. Olanda soğuk salını belə azad. Doğru. Şəkərdən də azad. You make my heart shake. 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 You make my heart shake. Shake. İndi üçüncü içkiyə gəlir. Üçüncü içkimiz, üçüncü içkimiz nedir? Biz təbii ki, burada kofi içənləri unuda bilmərik. Kofi içənləri də yada salmaq lazımdır. Çünki elə insanlar var ki, yəni bizdə də yəni, müştərilər. Onlar çay ümumiyyət içmirlər, ancaq kofi içirlər. Kafe çox sevirəm. Yayda nasıl kofi içməliyəm? Necə düzəltmək olar? Yayda təbii ki, isti kofi içən insanlar da var hal-hazırda. Yəni onlar üçün belə deyim, o qədər önəmli deyil, içirlər. Amma ice kofilər də bugün çox populyar olduğu üçün və ümumiyyətlə belə deyim də, yəni bu sonradan daha çox insanlar başa düşdü. Ice coffee-də aromaların zənginliyi isti coffee-dən daha çoxdur. Daha çoxdur. Düzdür. Necə ki bir çoxumuz soyuq yeməyi bəyənirik, belə soyuq yemək dadlı olur. Ha, düzdür. Ya bu coffee-də də belə həqiqətən ice coffee-nin dadı isti coffee-dən qat-qat daha zəngin aromaları. Ləvazimatlar üçün bizə lazımdır adi qara kofe, yəni bu filtr kofe də ola bilər. Espresso ola bilər. Espresso da və fərq eləmir. Yəni bizim üçün filtr kofe olsun yetərlidir. Və ondan sonra burada əsas fərqli bir şey var bugün bizdə. Popcorn dadlandırıcısı. Yəni bu bildiyimiz popcornun dadı verir. Popcorn. Bildiyimiz popcorn, yəni bu da var. Yəni bu yeni gəlib. Bu da möhtəşəm. Bəli, var. Ya birinci dəfə bugün bunu. Çox populyardır həqiqətən hər yerdə. Popcorn iyisi var. Ya bundan həm südlü kokteylləri cəlidə, yəni milkshake-lərə vura bilərlər, isti kofelərinə qata bilərlər, ice coffee fərq eləmir. Ya bu bildiyimiz popcorn. Sonra popcorn şirup. Bəli, şirup, popcorn şərbət. Süd. Normal süt. Adi süt, yağlı süt. Fərq eləmir, yəni yaxşı içənlər yaxşı qata bilər, normal süt içə bilənlər adi. Hə. Yağlıq dərəcəsi tamam. Olan süddən istifadə edə bilərlər. İndi. Və artıq yox, lime yox. Artıq bizdə lime burada meyvə da. Yoxdur. Bye bye lime. Burada İndi. Bizə qalır bir dənə dondurma və bunu mən təbii ki, gedib soyucudan alıb bura gəlməliyəm. Vanilya dondurma. Bəli, sadə vanilya dondurma da ola bilər, şokoladlı dondurma da ola bilər. Amma yəni meyvəli dondurma da qatmaq olmaz, çünki burada dad qarışıqlığı ola bilər. Tamam. Biraz önce gündüzün dalınca danıştım ama gördünüz ne güzel işler yapıyor. Benim dostum ya çok güzel işler yapıyor. Devamlı gezdim değil mi? Evet. Ben sordum. Ben sordum. Benim işim benim. Sıra bende. Sen Şeren'de, Şeren'de. Tamam indi bakalım. Neydi etliyat bize... neydi ya yine o. Edviye. Levazımat. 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 İndi levazımatları, ərzaqlar. Levazımatlar, siropları əldə eləmək. İçində kullanacağın levazımat nereden əldə edə bilərsiniz? Onları xahiş edirəm, mənlə irtibata geçir. Nedir ya irtibata geçir? Biz de onu ələ... Abi biz yani. Həmişə mən bilirəm. Mən bilirəm, amma mən bilirəm. Mən bilirəm, möhtəşəm, mən bunu bilmirəm. Ha, bilməyə əvvəl bir də danışabilsəm. Bunun üçün bizə dondurma ilə yanaşı bir də blender lazımdır. Canım birinci sponsorum Boyku Elektroniksin. Bu üçüncü içeceği eleyen de canım sponsorum, birinci sponsorum Boyku Elektroniksten aldığımız blenderla ne yapıyoruz? Ne ediyoruz? Soğuk kafemizi ediyoruz. Soğuk kafemizi ediyoruz. Ve başlayalım. Hadi. Vamos pa la playa, pa curarte el alma. Cierra la pantalla, abre la medalla. Todo en el Caribe, viendo tu cintura.
dərəcədə biraz çox qarışdırsınlar ki, orada həm buzlar ərisin, həm espresso ilə dondurma orada tam bir-birinə qarışıb o xüsusi bir aroma var. Lap yaxşı qarışacaq. Maksimum. Maksimum. Yəni minimum 1 dəqiqədə, maksimum da nə qədər çoxsa daha dadlı olur. İndi hazırda bu hazırdır. Buna görə bardaq. Ya bu nəyə görə belə böyük bardaq? Çox içmək üçün. Çox iç. Çox içmək üçün. İndi görsün. Bunun qatılığı bu qədər olmalıdır mütləq. Bu qədər etdikdən sonra bunun... Ay, möhtəşəm. Həqiqətən bu dünya çox popülərdir. Mən ancaq bugün içəcək. Mütləq. İçki. İndi? İndi bunu isə bu, belə deyək, gənclər... gənclərimiz də bunları çox sevir, uşaqlar daha çox sevir. Bunu belə bir fərqli bir, belə deyim, bəzəyib də verə bilirlər. Bu, yanına popcorn. Ara qoymaq olar belə. Ay, süper olub. İstəsələr, üzərində də bir-iki dənə axı bilərlər. Ay, çox gəşəm. Yəni, bu, belə deyim də, tam bir popcorn zövqü. Xahiş edirəm, bunları evinizdə düzəltin. Möhtəşəm, möhtəşəm yaz içkiləri. Elinə sağlık, möhtəşəm canım, tamaşacılarım. Xahiş edirəm, yapın. O qədər asan. Bu arada yenə təkrar edelim ki, məndən gündüzə ulaşa bilərsiniz. Bunları hardan tapa bilərsiniz söyləyəcəm, möhtəşəm. Elinə sağlık, canım, sağ elinə sağlık. Bu qəşəng bilgilərə görə, sirlərinə görə, gəlməyənə görə çox-çox sağ ol. Bu isti günlərdə bizi serinlətdin. Mən də sizə təşəkkür edirəm. Ha. Məni dəvət elədiyiniz üçün. Ha, həmişə. Və buradan tamaşaçılara sərin günlər arzulayıram. Sərin günlər. Hər zaman, həmişə soruşuram ki, mən gələn qonaqlarıma, bugün sınayla nə sınadın? Amma görürəm ki, bugün mən sınadım. Bir şey sınadım. Əslində, bugün mən də yeni bir şey sınadım burada. Nə sınadın? Mavi çayı ilk dəfə burada elədim, həqiqətən. Düz, birinci dəfə sınadın. Və çəkilişdə birbaşa test elədim. Bundan əvvəl testsiz belə olmamışdı. Mən bunu bilmirdim. Mən sanırdım, sən onu bilirsən. Yox, ilk dəfə elədim bugünləri. Aa, sınayla bugün gündüz soğuk çay sınadın. Bəli, ilk dəfə. Gördünüz, yine yani de. Normal çayların kenarında bir çay oldu bugün. Aa, gördünüz, yine de benim konağım bir şey sınadı bugün benim için. Çok sağ ol geldiğin için. Her hoş şeye oldu. Göre çok sağ ol. Gündüz'ün dediği kimi, ben de hamınıza bu yay, bu isti havalarda serin günler arzu edirem. Hamınız iyi olun, yaşlı olun, sizi çok sevirem bilirsiniz ama bırakmıram. Neye göre? Gündüz bunu çok iyi bilir. Ne diyoruz Gündüz? Hazırsa. Bye bye.